Salam, kanalımıza hoş gelmişsiniz. Günün hendese sorular arzu konu damil ettirik. İki tane meselenin haline bakacağız. Hendesten koordinat sisteminde verilmiş noktalarından bağlı. Her iki sual bilgi sarmal yayınlarındandır. Vaktirmeden birinci sualımızın izahına başlayalım. Demek düzbucaklı koordinat sisteminde ABCD düzbucaklısı verilmiştir. OA 3'tür. OB ise 4'tür ve BC tarafı CD tarafından 2 defa çoktur. Tabii ki Pifagor teoremine göre görürüz ki AB tarafı neye beraberdir? 5'e beraberdir. Çünkü bu düzbucaklı koordinat sistemidir. AOB 3 bucağından AB oldu 5. AB 5 ise tabii ki CD de 5'tir. Misal bize CD'ni 5 verdiğine göre onda BC tarafının uzunluğu 2 bırak 5'ten 10 olacaktır. Demek ki BC'ni biz 10 taptık. Tabii ki AD de 10'dur. Misal bize S noktasının koordinatlarının soruşur hansılardır? Gelin evvelce S noktasının tabii ki koordinatlarını bulmak için, göstermek için hemen nöqteden koordinat oklanın perpendikülerine indirmek lazımdır. Gelin S noktasından oradan oklanın perpendikülerine indirek. Məlumdur ki, bu perpendikülerin uzunluğu S noktasının apsisine beraberdir. Apsisine beraber. Bakın, perpendikülerin uzunluğu S noktasının apsisine beraberdir. Tabii ki ikinci ribde olduğunu nəzərə alsaq, həmin uzunluq mənfi götürəcək biz. S noktasının ordinantı isə baxın bu məsafəyə bərabər sarı xəttlə işarə edirəm. Görürsünüz S noktasının apsisi baxın həmin nöqtədən oradan toxuna qədər məsafəyə bərabərdir. Əks işarə ilə ordinantı isə gördüyünüz kimi həmin nöqtədən apsis nə qədər perpendikülər uzunluğuna bərabərdir. Bu da budur. İndi keçəyin misalın həlline. Gəlin biz bilirik ki, bura 90 dərəcədir. Gəlin biz bura alfa deyəyin. Təbii ki, onda bura neçə dərəcə olacaq? Burada bir beta deyəyin. Alfa ilə betanın cəmi neçə dərəcədir? 90 dərəcədir. Daxili bucaq yenə 90 dərəcə olduğuna görə onda cəminin 180 olması üçün onda mütləq bura biz nə yazmalıyıq? Alfa yazmalıyıq bu bucağa. Yine gördüyünüz kimi 90 bu alfadırsa onda mütləq bura beta yazmalıyıq. Çünki alfa ilə betanın cəmi 90 dərəcə qalmalıdır. Məlumdur ki, bir üst bucağın iki bucağı, o bir üst bucağın iki bucağından bərabərsə, kongruensdir onda bu üst bucaqlar oxşar üst bucaqlardır. O zaman diqqətlə baxsaq, istəyirsiniz burada bir M hərfi yazaq. Üç bucaq CMB oxşardır 3 bucaq AOB'ye. O zaman alfanın qabağındakı 4 isə burada da alfanın qabağında onun müəyyən bir misli 4K yazıram burada. Eyni qaydada betdən qarşısındakı 3 isə onda burada da CBM 3 bucağında betdən qabağındakı 3K olmalıdır. Pifaqor teoreminə görə 4K'nın mötərizə kvadratı, üstə görə 3K'nın mötərizə kvadratı bərabərdir 100'dən. 25K kvadrat bərabərdir 100'ə, K kvadrat bərabərdir 4'dən, K bərabər nəyə? 2. Belə SM uzunluğumuz tapırıq 8 santimetr. OM uzunluğumuz isə tapırıq. Demək ki, K'nı 2 tapdığımıza görə 6 plus 4'dən 10. Bizə S nöqtəsinin koordinatlarını soruşur. S nöqtəsinin apsisi həmin nöqtədən oradan toxuna qədər məsafəyə bərabərdir. Amma ikinci rübdə olduğuna görə əks işarəyə götürəcəm mənfi 8. Ordinantı isə bu OM'in uzunluğuna bərabərdir. Baxın, S nöqtəsinin ordinantı gördüyünüz kimi baxın bu qədərdir. OM'in uzunluğuna bərabərdir. OM da bizdə nədir? 10'dur. İkinci rübdə olduğuna görə ordinant müsbətdir. Doğru cavabımız oldu. A bəndi. Bu mövzuyla bağlı növbəti bir misal həlline baxaq. Demək ki, koordinat sistemində nöqtə ilə bağlı bir misaldır yenə. Demək ki, düzbucaqlı koordinat sistemində A nöqtəsinin koordinatları 0,2-dir, B nöqtəsinin koordinatları 2,1-dir, S nöqtəsinin koordinatı 4,4-dür və D nöqtəsinin koordinatı 5,5 isə burada gördüyünüz rəhli şəklin fiqurun həcmini tapındır. Daha doğrusu sahəsini tapındır. Gəlin biz bu rəhli fiquru müxtəlif sahələrə bölək. Məsələn, B nöqtəsinin koordinatları 2,1 olduğuna görə B nöqtəsinin apsisini qurmaq üçün B nöqtəsindən oradan toxuna perpendikulyar çəkdim. Daha doğrusu apsis oxuna perpendikulyar çəkdim.
Burası ne oldu? 2. Tabii ki bu perpendiküler uzunluğu da ordinanta beraberdir. Yani 1'e beraberdir. Burada bir S1 yazacağım ve gördüğünüz gibi bu S1 artık düz bucaklı trapezyadır. Düz bucaklı trapezyonun da sahası oturacaklar cebinin yarısı bırakın buraya beraberdir. Yani bir oturacağımız dikkatle baksanız 2'dir. Üste gerek. O bir oturacağımız bakın 1'dir. Görürsünüz. Böyle iki bırak hündürlüğü de B noktasının apsinin uzunluğuna beraber. Bakın hündürlüğü bakın 2'ye beraberdir. Burada 1, 2 yazdım. Buradan S1 sahamız oldu. 3. Gelin S noktasının koordinatlarını kuralım. Mesela S noktasının apsisini göstermek için S noktasının apsisi ona perpendiküler çektim. Evet. Bakın bura nedir bizde? Apsisi 4. Tabii ki ordinat da 4. O bize lazım değil hele ki. Burada bir eski yazdım şu anlar. Gördüğünüz gibi eski de düz bucaklı trapezyadır. Ve onun sayesini tanımak lazımdır. Oturacakların biri 1'dir görürsünüz. Üste göre o bir oturacağı S noktasının ordinatına beraber. Bakın bura beraberdir. O da 4'e beraber gördüğünüz gibi. Böyle 2 bırak hündürlük. Hündürlüğü de bakın 2 ile 4'ün arasında mesafe bedeldir. Yani 2'ye beraberdir. Burada 2 ile x yaparsam eski sahesi olacak 5. Burada bir S3 yazsam. S3 de gördüğünüz gibi düz bucaklı 3 bucaktır. Bir katedin uzunluğu 4 ile 5'in arasında olan mesafe bedeldir. Yani gördüğünüz gibi 1'e beraberdir. O bir katın uzunluğu da S noktasının ordinantına beraberdir. Yani 4'e beraber. Bakın bura. O zaman düz bucaklı üçgen sayesinde katlara hasının yarısı ile 4 bırak 1 bölü 2'den çekecek. B ile ümmi o rehli hissenin sahesi S1 plus S2 plus S3'den yani 3 plus 5 plus 2'den 10 olacaktır. Abituriyentler için meraklı olan suallarıydı. Nöbeti videolarda görüşelim.